Nərimanov rayon polis idarəsində məkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 8 nəfər tutulub. Əməliyyat zamanı paytaxt sakinləri Kamran Mirzəzadə, Natiq Abbasov, Ramil Mehdiyev, Rəsul Rəsulzadə, Nazim Əskərov, Türkan Nəsirova, Abbas Nəcəfi və Nəcməddin Əskərov saxlanılıblar. Onların üzərindən yaşadıkları mənzillərdən külli miqdarda metamfetamin, heroin və elektron tərəzilər aşkar edilib. Araşdırma zamanı bu şəxslərin sosial şəbəkələrdə tanış olduqları, xarici ölkələrdə olan narko tacirlərin təsiri ilə ölkə ərazisində narko kuryerlik etdikləri və qaçaqmalçılıq yolu ilə göndərilən narkotik vasitələrin paytaxt ərazisində satışını təşkil etdikləri məlum olub. Adları sadalanan şəxslər narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Bu şəxslərin hər biri barəsində polis idarəsinin istintaq şöbəsində araşdırmalar başlanılıb. Onlar tutularaq barələrində həbs qəti imkan tədbirləri seçilib. Nərimanov rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin ifşa edilməsi, onların daxil olduğu narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində polis əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir.